Orta məktəbdə korrupsiya var, uşaqlardan qanunsuz pul yığılır. Bunu kimə deyək ki, effekti olsun? Təhsil Nazirliyi korrupsiya ilə baş idarəsinə, yoxsa polis və ya prokurorluğa? Korrupsiya ölkəmizin bütün sahələrində var. Yəni, ölkədə bütün sahələrdə korrupsiya var. Çox təəssüflər olsun ki, bu, belə deyək ki, ölkənin üstünlüyü sarsıdır. Buna qarşı da müəyyən tədbirlər həyata keçirilir, korrupsiya haqqında dövlət proqramı qəbul olunur. Korrupsiyayla mübarizə adlı bir ayrıca bir prokurorluğun bir idarəsi yaradılıb tərkibində korrupsiyaya qarşı mübarizə idarəsi. Amma təəssüflər olsun ki, bu bəladan qurtarmaq mümkün deyil. Bununla bağlı həmin şəxsin səlahiyyətindədir. İstər korrupsiyaya qarşı mübarizə idarəsinə müraciət eləsin, onların qaynaq xətləri fəaliyyət göstərir, orada müraciət eləyə bilər. Təhsil Nazirinin özünə də müraciət eləyə bilər. Yəni bu müraciətlər vətəndaşın istəyindən asılıdır.